sərfəli qiymətlər və kampaniyalarla daim müştərilərini sevdirən al marketlərdə super fürsətlər aldınsa aldın kampaniyası başlayıb. Siz də al marketə gəlin, ailənizin ehtiyacları üçün müxtəlif çeşidli yerli və qlobal məhsulları sərfəli qiymətlər və kampaniyalarla əldə edin. Kampaniya külləri 23 noyabr 6 dekabr zeytun bağları 0,125 litr şüşə 3 manat 63 qəpik deyil 2 manat 75 qəpik. Novaya zemliyə kərə yağı 82% 1 kilogram 16 manat 15 qəpik deyil 12 manat 99 qəpik. Ovçular sədəf köz üstü sosiska kilogramı 13 manat 49 qəpik deyil 8 manat 99 qəpik. Azərsüd 3,2% 1 litr tetrapak 2 manat 69 qəpik deyil 1 manat 99 qəpik. Mirvari un 5 kilogram 5 manat 60 qəpik deyil 4 manat 95 qəpik. Çoko Art Milk Şokolad 72% 90 gram 2 manat 25 qəpik deyil 1 manat 69 qəpik. Vkus Skasti çeşidləri 190 gram 1 manat 20 qəpik deyil 95 qəpik. Azərçay Buket 200 gram 5 manat 29 qəpik deyil 4 manat 29 qəpik. Enjoy Klasik qəhvə 3-ü 1-də 20 gram 4 ədədi 1 manat. Peros 7 kilogram matik beyaz və rənglilər üçün 22 manat 45 qəpik deyil 13 manat 99 qəpik. Brent nömrə 1 və hetero qavlayan maya çeşidlərinin 500 millisi sadəcə 79 qəpik. Bundan əlavə al marketdə 3 günlük xüsusi kampaniyalarla da müştərilərinə daha sərfəli alış-veriş imkanı yaradır. Yalnız 3 gün, 2, 3, 4 dekabr Şəhrizad Uzundöyü Hindistan 1 kilogramı 1 manat 69 qəpik deyil, 1 manat 39 qəpik.